Rusiyalı politolog Sergey Markov Dağlıq Qarabağ probleminin həll mərhələsi ilə bağlı fikirlərini açıqlayıb. Rəsmi Bakı artıq Dağlıq Qarabağın tamamilə Azərbaycanın tərkibinə qaytarılması üçün 3-cü mərhələsinə daxil olur. 1-ci mərhələdə Azərbaycan şiddətli müharibə nəticəsində Ermənistanın nəzarətində olan ərazilərin 40%-ni işğaldan azad etdi. 2-ci mərhələdə Azərbaycan artıq siyasi və diplomatik danışıqlarla öz müzəffər ordusunun təzyiqi ilə 30% ərazini hərbi əməliyyatlar aparmadan qaytarmış oldu. Hazırda 30% ərazi Azərbaycanın nəzarətindən kənar qalıb. Azərbaycan bu ərazini daha hərbi yolla deyil, hətta siyasi diplomatik yolla da deyil, ancaq iqtisadi yolla tədricən Dağlıq Qarabağın Azərbaycana inteqrasiya edilməsi yolu ilə qaytaracaq.